Hər vaxtınız xeyir əziz əməkdaşlar. Sizi Brüsseldən bir daha salamlayırıq. Bugün biz 22 noyabr Avropa Birliyinin Şərq Tərəfdaşlığı Samitinin 2 gün öncəsindən qərara gəldik ki, Sülh və Demokrasiya İnstitutu və Reportyorların Azadlığı və Təhlükəsizliyi İnstitutu birgə təşəbbüs göstərərək Brüsseldə, Brüssel Mətbuat Mərkəzində dərin masa şəklində bir forum keçirək və bu briefing vasitəsilə biz Azərbaycanda son insan haqları barədə baş verən negativ hallarla Avropa auditoriyası ilə bölüşmüşük. Burada çoxlu sayda beynəlxalq media, Avropa Birliyinin rəsmiləri, beynəlxalq insan haqları təşkilatının nümayəndələri var idi və yayım ingilis dilində olduğu üçün və sual-cavablar və çıxışlar, əsas çıxışçılar Leyla Yunus, Sülh və Demokrasiya İnstitutunun direktoru, sabiq vicdan məhbusu və tanınmış hüquq müdafiəçimiz və mən Emin Hüseynov, Reportyorların Azadlığı və Təhlükəsizliyi İnstitutunun icraçı direktor qismində çıxışlarımızı eləmişik və Azərbaycandan da briefinqə qatılan Turan İnformasiya Agentliyinin rəhbəri Mehman Əliyev də öz fikirlərini Avropa Birliyinin Şərq Tərəfdaşlığı proqramından gözləntiləri barədə iştirakçılara fikrini Bakıdan çatdırıbdır. Təəssüflər olsun ki, o və digər dostlar Azərbaycandan qatıla bilmədilər və bugün mən Leyla xanımı bir də salamlayıram və Leyla xanım, gəlin bir 10-15 dəqiqə ərzində onlayn auditoriyamız bizə indi təxminən canlı görürsünüz ki, Facebookda baxırlar və suallar olacaqlarsa suallarımızı da cavablandıraraq nələr baş verib izah edin sadə xalqa ki keçirdiyimiz bu briefingin mahiyyəti nə idi və nəyə görə onu məsindi keçirik. Əsas məsələ bugün hansına ki biz çalışdıq ki diqqəti yetirək ondan ibarət idi ki 6 ölkənin başçılarını Brüssel'e dəvət ediblər. 5-ci gün görüş olacaq və Avropa Birliyi bu 6 ölkələrlə danışıqlar aparır və qol çəkəcəklər. Onlar bir yerdə işləyəcəklər. Və mən dünən oxudum ki, Avropa Birliyinin rəsmi nümayəndəsi hətta pres konferans eləyirdi bu 6 ölkələrin jurnalistlərlə və dedi ki, Azərbaycanda böyük bir proqres var, inkişaf var və keçmiş axırıncı görüşdən bu Eastern Partnership Riga'da görüşdən çox böyük bir Azərbaycan proqres elədi və mən bu sitatı burada işlətdim və danışdım hansı proqresdən bu Avropa Birliyinin nümayəndəsi danışır. Gəlin baxaq Azərbaycan bugünkü günə. Azərbaycanda dəhşətli vəziyyətdir. 2013-cü ildə Parlament Assambleyasının sessiyasında bir az zəif danışırız. Ucadan əgər mümkün olsa bir az. Çünki tamaşaçılar. Bu sessiyada 2013-cü ildə Avropa deputatları İtaliyadan Luca Valonci, İspaniyadan Pedro Argamont, Malta'dan Debona Grech və o birsilər əlindən gələni elədilər ki, Azərbaycana aid olan rezolüsiya, Azərbaycanda siyasi dustaqlar keçməsin. Və bununla Avropa Parlament Assambleyası yaşıl işığı yandırdı ki, Azərbaycanda represiyalar olsun. Pulla onları Azərbaycan diktatoru alıb və utanın Avropa deputatları. Ruslar yox, sizin deputatlarınız. Azər Kazımzadə yazır Leyla xanım, mən interaktiv istəyirəm bu balansı. Leyla xanım, İlham Əliyevin zorakılığına niyə Avropa bu qədər yumşaq davranır? Sual verir. Rusiya amili varmı bu məsələdə və yaxud başqa amillər? Çox yaxşı sualdır. Bu sualı mən burada bugün bunlara verdim. Dedim ki, siz işıq yandırdınız. İlqar Mamedov tutuldu və bu günə kimi oturur. Və biz hamımız nə vaxt tutulduq? Xavaq Azərbaycan Avropa Şurasının sədri idi. Və suala cavab mənim fikrimcə.
Bu ancaq mənim fikrimdir. Birincisi, biz həmişə fikirləşirik ki, Moskvanı rusları çox xasantı pulla almaq. Çünki bunu 200 ildir eləyirik. Ancaq biz indi gördük ki, Avropada da elə səsçilər var, Fransanın özündə, İspaniyanın, İtaliyanın, Almaniyanın, Belçikanın alan dəstək, hansı ki, pul alırlar və pul pulla çalışırlar ki, despota dəstək eləsinlər. Bu bir tərəfdən, o biri tərəfdən jurnalistlərdir, ya hansısa siyasətçilərdir, onların heç həbəri yoxdur, barağı yoxdur. 10 milyon balaca ölkə canıbda maraqları yoxdur. Üçüncü isə səbəb, məncə, ondan ibarətdir. İndi burada konferansdan sonra biz bir 30 dəqiqə danışmışdıq Avropa Birliyin rəhbəri ilələrdən biri, hansı ki, Azərbaycanca məşğuldular, insan hüquqların. Deyir ki, niyə axı? Dialoq lazımdır, dialoq lazımdır. Sabah biz ona çox təzik eləsək, o qapını bəlkə bağlayar. Bunlar başa düşmürlər ki, əgər Azərbaycan diktatoru milyardlarla sərf eləyib Avrovidenya, Avroolimpiski iqri və s. bunlar heç vaxt istəməyəcəklər Türkmenistan kimi tək qalsınlar. Burada bizə ümumi indi bəzi yoldaşlar yadırlar ki, siz hansı resurslarla bu tədbiri keçirirsiniz sponsorla. Yəni biz bu tədbiri sırf öz təşəbbüsümüzlə birgə keçirmişik. Burada tədbir keçirmək Brüsselin mərkəzində Avropanın belə deyək, ürəyində ki, tədbir keçirmək böyük bir belə deyək, güc lazım deyil. Yetər ki, biz bir neçə belə deyək, ictimai fəal belə deyək də ortalıqda 280 euroya yaxın pulu ödəyib bu zalı kirələmişik və tədbirimizə heç öz şəxsi qonorarlarımızla, əmək haqlarımızdan və bu pul Avropada 4-5 nəfər bir yerdə bir dəfə restoranda xərcləmədik, gəldik burada bu pulu ödədik və heç kəsin belə deyək də o sifarişini bu sırf öz təşəbbüsüdür ki, bugün Avropalılar da faktik olaraq İlham Əliyevin belə deyək, əl altılarına bəziləri çevrilirlər. Çünki bax, Leyla xanım, biz ilk öncə açıqlamada bildirdik ki, biz 24-ü aksiya keçirmək istəyirdik. İlham Əliyev gəlir Avropa Birliyinə, samitə 23-ü axşam burada olacaqdır və 24-ü o səhər tezdən gün ortaya qədər Avropanın şərt tərəfdaşlığı samitində qatılıb dövlət başçısı kimi öz təmsilçini həyata keçirəcək və bu vaxtda biz yerli fəallarla birgə qərar gəlmişdik ki, aksiya keçirir və bizə Brüssel polisi zəng vurdu ki, siz olarmı ki bu aksiyanı 22-si eləyəsiniz? Yəni bugün biz yəni bunun nəsə qiymət? Bizim pres konfransımız var. Yəni, burada nə ola bilər? Nəyə görə bu hətta Belçika polisi və yaxud Belçika iqtidarı belə deyək, Belçikanın Brüsselin şəhər burqamistri, icra başçısı bu cür belə deyək də baş əyir İlham Əliyevə. Bunun səbəbi nədir? Yəni burada sırf onlar istəyirlər ki, həqiqətən dialoq olsun, yoxsa başqa bir maraqlar var? Mən dəqiq bilmirəm bunlar kimə pul veriblər, ancaq mənlə danışan Avropa Birliyi nümayəndəsi dedi ki, biz təməmilə qapını bağlaya bilməyəcək, ancaq biz sizlə razıyıq, biz bu dialogu istifadə eləməliyik, ondan ötəri ki, insan hüquqlarına fikir yetirək. Mən bugün çıxış rəndə göstərdim, baxın, bu bir Amnesty International yayır, Bayram Mamedov, Giyas İbrahimov, baxın, 10 il veriblər cəvan uşaqlarına, burada isə Fuada 10 il, 20 il taliyə. Bizdə 150-dən çox indi səsi məxbus var. Hər gün tuta-tut gedir. Və əgər sabah Azərbaycanda partlayış olsa, necə Siriyada oldu, mən Avropa nümayəndələrə, birinci Avropa jurnalistlərə də üst tutub deyirəm və yenə də
İmigrantlar bura gələcəklər. Siz nə edəcəksiniz? Siz nə üçün diktatoru dəstəkləyirsiniz? Maraqlı yenə bir sual var. Yenə həm nazər istifadə. Leyla xanım, yaxşı, bəs ABŞ bir balaca təzyiq edən kimi dərhal bunlar qorxuya düşüb problemləri həll etməyə çalışır. Yaxşı, bəs niyə Avropa Şurasının təzyiqlərindən sonra önəm verilmir? Bu Avropa Birliyi və yaxud Avropa institutları zəifliyindən irəli gəlir, yoxsa nədir səbəb? Ki amerikanlar bəzən baxırsan ki, misal üçün Mehman Əliyevin işində, başqa tanımış vicdan məhbusların içində sərt təpki göstərəndə, sanksiyalarla hədələyəndə bunlar geri addım atır və bu təzyiqlər Avropa Birliyində nəyə görə yoxdur? Biz bugün bu sualı verdik burada, həmən sualı. Görüşəndə mən soruşdum, nə üçün ABŞ-ın senatı artıq Global Magnitsky aktı qəbul elədi və Azərbaycana aid hökumətə işləyən kriminal, məsəl üçün Bakı baş polis generalı o siyahıya salınır. Ancaq Avropada hələ heç söhbət də getmir Global Magnitsky olsun. Və biz təklif edirik ki, Avropa Şurasında, Avropa Birliyində onların bir pozisiya olsun Azərbaycana qarşı və onlar iki siyahını yarısınlar. Biri Azərbaycanda olan kriminallar, onlar gəlməsinlər Avropaya, onların hesabatları həbs olunsun və ikinci Avropa siyasətçilər, hansı ki bizim diktatordan pul alıblar. Və mən gördüm ki, bu məsələ jurnalistləri maraqlandırdı. Burada bilmirəm, həqiqi Emin Fətullayevdir yoxsa yox, mənə atmaca, sən al, onu da sənlə danışsın. Mənə yazır ki, Emin, sən öz çıxışlarına baxırsan, niyə hazırlaşmırsan və kənardan gülməli görsənir. Mən yenə də bir daha deyim ki, mənim vaxtım olmur sizin. Bu trolların da suallarına mənə daimi cavab verirəm. Çünki hökumətin o, belə deyək də... Səndə həfsələ var. Məndə həfsələ var. Mən yenə də fikirləşirəm ki, bu ifadə azadlığıdır. Və bu tipli, bilmirəm, həqiqi eyni lafətlərdir yoxsa yox. Amma cavab verirəm ki, mən ona görə hər bir çıxışa, xüsusi hazırlaşa bilmirəm. Çünki gündə saat ba saat Azərbaycanda repressiyalar elə inkişaf edir ki, bilmirsən hansını hazırlaşasın. Yəni bir də oturursan, bir də görürsən ki, bu filan vəkili vəkillər kollegiyasına atıblar. Yəni bu sözü belə deyək, hazırlaşmaq biz nəyi görürük onu deyirik və yaxşı biz deyəcəyimiz budur və bundan sonra da sözlərimizi deyəcəyik. Ancaq mən hazırlaşdım və dəqiq şəkilləri də biz göstərdik və adlarını da çəkdik. O və Azərbaycan vətəndaşları hansı ki işgəncələrlə öldürüblər Tırtır rayonunda. Həm hərbiçiləri, həm də evdə aparanlar vətəndaşları. Çünki birinci dəfədir belə ağla batmayan dəhşətli şeylər var ki, Azərbaycan vətəndaşları, əskərləri, zabitləri aparırlar qanunsuz. Harada saxlanırlar? Xəbərimiz yoxdur. Məhkəmənin qərarı yoxdur. Vəkil yoxdur. Sonra isə meydi gətirirlər. Bax, bunu onlar istəyirdilər ki, sir saxlasınlar. Olmadı. Bütün adlarını qəzetlərdə və Almanya televiziyanda olacaq. Ayanda Mürsəliyev yazır ki, Zimbabwe diktatoru Mugabe getdi. İlham Əliyev də gedəcək. Siz nə düşünürsünüz? Yəni, bu diktatorların əqibəti xüsusilə də bu Zimbabvədən sonra... Həmişə gedir, diktator qalmır. Amma sual ondan ibarətdir ki... Azərbaycan Avropa Birliyinin şərt tərəfdaşlığı üzvüdür. Yəni, burada biz... nəyə görə bizdə vəziyyət belə ürək açan deyil? Hətta Zimbabvə qədər olmadı. Biz Zimbabvə qədər olmadıq, ancaq biz Türkmenistana yaxınlaşırıq da. Zimbabvənin o biri tarixi var. Bizim tariximiz, məncə, mən Zimbabvədən danışmazdım. Mən deyərdim ki, gəlin utanaq, Gürcüstan inkişaf elədi. Hətta Ermənistan inkişaf eləyir. Orada siyasi məhbuslar yoxdur, söz azadlığı var. Türkmenistan çox pis vəziyyətdədir. Və afsuslar olsun ki, əgər Azərbaycan vəziyyətinə baxsaq, bugün biz Türkmenistana yaxınlaşırıq. Və mən inanmıram ki, Türkmenistanda hansısa inkişaf olsun.
Burada bir yoldaş yazır ki, əvvəldə yəni bir mövzudan kənar amma texniki, əgər kimsə sizi izləmək istəyirsə, Leyla xanım, sizin öz şəxsi sosial şəbəkələrdə profilləriniz var, yoxsa Facebook-da və yoxsa yox? Mən 19-cu əsrdən qalmışam, mənim xəbərim yoxdur Facebook nədir. Tamam. Digər məsələlər, yəni mən də bugün əsas çıxışçı kimi də xüsusilə vurğuladım ki, bugün Azərbaycanda və Leyla xanım da vurğuladı ki, artıq mətbuat son müstəqil qəzet, Azadlıq qəzeti qapanıbdı. Saytları məhkəmə yolu ilə qapadırlar. Həm də Mehman Əliyev də çıxışında vurğuladı ki, artıq hökumətin ifadə azadlığına qarşı dözümsüzlüyü o həddə çatıb ki, hətta xırda yeni saytları belə prezidenti yox, prezidentin ailə üzvlərini, yekə oliqarxları yox, rayon rəhbərləri səviyyəsində, nə bilim, hansısa şöbə müdirləri səviyyəsində xırda korrupsiyalar və yaxud kimsə bahalı maşını alıb. Əflatun Amaşovun özü və yaxud ətrafı barədə, villaları barədə yazılan belə yazıları bugün qanunsuz olaraq vaxtı ikən özünü tənzimləmə orqanı kimi qurulmuş bu mətbuat şurasında hətta Azərbaycan hakimiyyəti öz represiv alətlərinin birinə çevirikdir. Yəni, bugün buna şərh verən Mehman Əliyev gözəl bir belə deyək, öz fikrini söyləyib. Həmçinin də bir deyib ki, o Avropalılarla görüşübdür və çox, bəlkə konferansdan dəyərli sözlərdən biri deyib ki, biz demiş ki, yaxşı Mehman bəy, siz indi Bakıdasınız, biz burada Brüsseldə Leyla xanımla, burada zalda da Avropalılar oturublar, sizin onlara nə sözünüz var və Mehman bəy Əli gözəl bir söz dedi ki, mən onlardan prinsipiallıq gözləyirəm. O prinsipiallığı ki, sırf Avropa dəyərlərini heç olmasa Azərbaycanda müstəqil vətəndaş cəmiyyətinin aparıcı simaları necə, hansı prinsipiallıqla müdafiə edirlərsə, bir o prinsipiallığı da Avropa liderlərində nümayiş elətdirərək öz Avropa dəyərlərini müdafiə etsinlər. Yəni, ucuzlaşdırmasınlar. Yəni, o deyib ki, yəni, faktiki loru dilində desək, Mehman Əliyev deyir ki, Azərbaycanda belə deyək də, öndə gedən millətimizin belə deyək, vicdanlı şəxsləri Avropa dəyərlərini Avropada Brüssel paytaxtında oturan bürokratlardan daha dəyərli və sədaqətli qorumağa çalışır. Biz də bunu dedik bugün. Burada Avropa Birliyin insan hüquqlarına məşğul olan komitənin üzvüydü və Avropa Parlamentin. Onlarla şəxsi də danışdıq, konfransda da danışdıq və dedik ki, siz başa düşün ki, əgər siz insan hüquqlarını müdafiə eləməsəz, əgər siz diktatoru dəstəkləyəsək, sabah bizim ölkələrdə cavanlar deyəcəklər ki, bunlar yalan deyirlər, insan hüquqları onlar üçün heç nədir, onlara ancaq pul lazımdır. Siz gələcəyə tüpürürsünüz. Burada bir Kənan Əliyev soruşur ki, əgər bu hakimiyyət getsə və sizin istədiyiniz hökumət qurulsa, Azərbaycan dövləti və Azərbaycan xalqı üçün nə edərdiniz? Nə gerçəkləşdirə bilərdiniz? Yəni, əgər şərait olsaydı, bir vətəndaş cəmiyyətin fəalı kimi? Ən əsas məsələ qanun. Qanun olmalı yəni, və qanun işləməlidir. Və Azərbaycan vətəndaşları özləri prezidenti, parlamenti seçməli idilər. Seçki azadlığı, seçki azadlığı və məhkəmə müstəqil olmalıdır. Əgər vətəndaş heç bir cinayət eləmədi, onu qazamata salmaq olmaz. Əgər imkan olsa, mən bunu görsəm, örməkləş ki, Azərbaycanda qanun işləyir. Müstəqil ölkədir. Onu heç kim, heç bir diktator, despot işğal eləməyib. Onda biz deyə bilərik ki, bu ölkənin uşaqların gələcəyi var. Ən birinci qanun olmalıydı və vətəndaşı evdən qovmamalıdırlar. Evi söküb hansısa binanı tikirlər. Vətəndaşın uşaqlarını uğramamalıdırlar ki, onları Arab ölkələrinə, pritonlara saxlasın. Vətəndaş azad olmalıdır. Öz fikirlərini bilməlidirlər. Müstəqil televiziya olmalıdır. Müstəqil radio olmalıdır. Söz azadlığı olmalıdır. Korrupsiya olmamalıdır. İş tapıb
işləyib pul qazanmalıdırlar, hansına ki onlar yaşaya bilirlər. Yoxsa bilardırlar. Leyla xanım, indi İlham Əliyev 24-ü burada gələcək. Nə gözləyirsiniz, nə baş verəcək? Yəni gözləntiləriniz nədir? Mən də onu soruşdum bu iki nümayəndərdən. Avropa Birliyi nümayəndəsi mənə cavab verdi ki, sözün doğrusu bilmirəm. Gəlin baxaq, söhbət necə gedir. Siz bilirsiniz, il yarım İlham Əliyev dondurmuşdu bizim dialoqu. Baxaq, sonra biz deməli danışarıq, bəlkə görüşərik. Biz təklif elədik burdakı Ermənistan, artıq Gürcüstan, Moldova və Ukrayna Avropa Birliyi ilə saziş assosiasiya sazişini imzaladılar. Belarus imzalamayıb, Azərbaycan və Ermənistan, amma Ermənistan gözlənilir ki, nəsə bir strateji saziş imzalayacaq bu samitdə, istisna deyil. Yəni çox böyük bir ehtimal var. Və hətta bu sazişin mətni açıq şəkildə internetə qoyulub və Avropa rəsmiləri ilə biz görüşdə də Yohannes Hahn-la da Avropanın genişləndirmə üzrə komissarı O belə deyib ki, biz bunu sir saxlayırıq. Nəyə görə Azərbaycanla bağlı sir saxlayırlar? Ümumiyyətlə, sizi, məsələn, o dialoq mexanizmini qurublar, həmin yoldaş da gəlib. Məsələn, mən vətəndaş cəmiyyəti fəal olaraq bu dialoqa qatılmamışam. Azərbaycandan da tanıdığım bütün prinsipial, müstəqil şəxslər heç birisi, ümumiyyətlə demək olar ki, vətəndaş cəmiyyətində, ölkə daxilində, ölkə kənarında bu prosesdə iştirak eləmir. Və sizcə bu düzdür, yoxsa yox? Və sizə təklif olundumu ki, Leyla xanım, siz burada bugün alternativ bir tədbir eləmişsiniz bu summit öncəsi, sözünüzü demişsiniz. Bəs gəlin sizi də bu prosesə nə tərsə də qoşaq. Yox, mənim fikrim ki, vəziyyət belədir. Niyə üçün onlar sir saxlayırlar? Ondan ötəri ki, onlar bir qərara gəlməyiblər. Özləri də bilmirlər o kağızda hansı ki onlar hazırlayırlar nə olacaq. Biri var siyasətçi, hansı ki başa düşür, bunu belə eləyir, belə eləyir, danışırlar, fikirləşirlər, qərar qəbul edirlər. Biri də var major, emosionalni major, İlham Əliyev kimi, hansı ki siyasətçi deyil, kartoşnikdir, bugün bunu istir, sabah bunu, emosionaldir və özü də qərar ala bilmir, nə istəyir, hansı sənədi, nə istəyir axıra kimi. Və onunla danışlaqları onlar çətinliklə aparırlar və başa düşmürlər nə istəyirlər. İlham Əliyev çox gözəl bilir nə istəyir Avropadan. O, Avropa Bankından, Avropa Yenidən Qurma İnkişaf Bankından, Avropa İnvestisiya Bankından ucuz kreditlər istəyir. Çünki neftin qiyməti düşüb. İlham Əliyev kifayət qədər biz bəzən vətəndaş cəmiyyəti olaraq deyirdik ki, o praq bu, belə deyək, kifayət qədər biliklər, o çox pragmatik siyasət yeridir. Deyir ki, pul verin, mənə bugün, belə deyək də, beynəlxalq kreditlər lazımdır. Çünki kreditlər həm korrupsiya mənbəyidir, həm də resurs mənbəyidir ki, sən öz hakimiyyəti, öz siyasətini gerçəkləşdirə bilirsən, həyata keçirə bilirsən. Və bugün bu puldan asılı olan İlham Əliyev Avropadan istədiyini alır, amma Azərbaycan vətəndaşı heç nə almır. Avropalı da deyir ki, biz Azərbaycan, belə deyək də, enerji bazarımıza kifayət qədər ciddi belə deyək, dəstək verir enerji bazarımızın şahələndirilməsinə, yəni o diversifikasiyasına mı deyək. Burada belə... Bununla mən razıyım ki, o pul istəyir və çalışır ona nail olsun. Ancaq hansı cümləni, nə təri yaxsın bunu hələ belə oyunu aparır axıra kimi. Məsələ üçün, bilirsiniz, Ruslarda belə bir söz var. Я с ним в разведку не пойду. Вот, elə adamlar var, İlham Əliyev onlardan biridir, kimə heç vaxt etibar eləmək olmaz. Burada yəni, bəzi şərhlər yenə də yazılır, bəzi gələdək qeyri peşəkkar oturur, onların şərhlərini heç mən oxumuram. Mən sizə arxayınlaşdırmaq istəyirəm, bütün o belə deyək, atmacılara özüm cavab verəcəm. İndi isə yekunlaşdırmaq istəyirəm artıq, biz səhərdən 12, günorta 12-dən də danışırıq. Son gözləntilər, yəni nədir? Misal üçün, nə gözləyirsiniz və növbəti illərdə vətəndaş cəmiyyəti, Azərbaycanda olan həmkarlarımız, kənarda olan həmkarlarımız biz nə etməliyik ki, bu mövcud biabırçı vəziyyəti daha da
yaxşılaşdıraq, heç olmasa xalqa necə kömək edə bilərik? Yəni çıxış yolunu siz nədə görürsünüz? Yəni bu həmrəylikdə daha ciddi beynəlxalq baskıda yoxsa hər şey belə deyək. İnsanlar bugün iki fikrə bölünüblər ki, bizi Avropa zaten satıb, gəlin öz problemlərimizi özümüz əll eləyək, kənara çıxartmayaq, Avropadan əlimizi üzək və ya da Avropa və yaxud ABŞ kimi daha prinsipial olub sanksiyalar tədbiq etməlidir, bunları belə deyək də. Sanki Azərbaycan xalqının yerinə bu hakimiyyəti dəyişməlidir. Yəni, bu mümkün diyorsa yox və ümumiyyətlə, gələcəkdə baxışımız nədir, çıxış yolu nədir? Çünki bir də bu samit növbəti, samit 2 ildən sonra olacaq və ondan sonra biz nə etməliyik vətəndaş cəmiyyəti olaraq? Burada Avropada yaşayanlar və Azərbaycanda olan həmkarlarla birlikdə. Birinci, tarix bugün yazılmır və tarixdə həmişə diktator rejimləri olub, demokratiya olub və mən deyərdim ki, obşidə ümumi iş hər yerdə var. Əgər biz baxsaq, Sovet ölkəsi necə dağılmışdı, əgər biz baxsaq, Gürcüstanda da Şıların adı var idi, indi isə inkişaf eləyiblər. Burada demək olmaz ki, biz bu yoluna gedirik, bu yolu qapını bağlayırıq. Yox. Olmalıdır hər tərəfli iş. Birinci, bir yerdə olmalıyıq. Azərbaycanda qalan vətəndaşlar və vətəni sevən, vətənə yaxşılığı istəyən, vətənə qayıtmaq istəyən vətəndaşlar, onlar bir yerdə işləməlidirlər və işin məncə əsas məqsədi bu iqtidarın, bu diktatorun bütün kriminal işləri bütün dünya bilməlidir. Yəni ki, o kriminal işlə məşğuldur, adamları öldürür, işgəncə verir, qanunsuz tutur. Bunu hər yerdə bilməlidir. Bundan İngiltərədə Guardian-da yazmalıydı, New York Times-da yazmalıydı. Yazılır. Fransa hər yerdə bu olmalı və bu iş, bizim işimizin olmalıydı. İkincisi, beynəlxalq təşkilatlardan tələb eləməliyik ki, bu səsi dustaqlara, bizim vətəndaşlara kömək olsun. Onlar bilsinlər ki, onları heç kim yaddan çıxartmayıb. Üçüncüsü, o adamlar hansı ki, onları qanunsuz qazamata salıblar, o cəc, sudiyə, hakimlər və onlar əşkəncə, onlar da bilməlidirlər ki, onların şəkillərini də, bioqrafiyada hər şey olacaq. Global Magnitsky Avropa Şurasında, Avropada olmalıdır və olacaq. Bunun bizim məqsədimizdir. Amerikada məqsədə çatdıq, burada da olmalıdır. Amerikanın dalınca Avropa gedəcək. Və biz o adamlarla bütün dünyada, Rusiyada da, Avropada da, Amerikada da hansı ki heyvan deyil, insandır. Heyvandan pul almayıb, biz bir olmalıyıq və gələcək üçün işləməliyik. Mənim bir yekun sualım var. Hesab edək ki, bax, biz Brüsseldəyik 24-ü, oturmuşuq oteldə, lobbydə kofi içir və görürük ki, İlham Əliyev də gəlibdir. Öz svitası ilə oturub kənarda və birdən elə oldu ki, qarşılaşsınız. Fantaziyorsan. Yox, misal üçün, belə deyək. Bəzən mən olub ki, İlham Əliyev şəxsən Avropa Şurasında belə üz-üzə gəlmişik. Yəni, bu mənim praktikamda olub. Düzdür, mən heç ona söz də demədim. Bildim ki, mənası yoxdur. Amma burada Avropada, başa düşürük ki, məsəl üçün o da gəlib sual verir. Şillə vurmadın? Yox, nə deyərdiniz? Söz deyərdiniz? Mən şillə vurardım. Bəs, söz deməz. Söz deməz. Yəni, görürsünüz. Əziz dostlar, burada mən bir daha təşəkkür edirəm ki, bu cür açıq diskussiya olubdur və yenə də hesab edirəm ki, qarşımızdan gələn 24 noyabr 5-ci Avropa Şərq Tərəfdaşlığı Samitinin öncəsində, yəni samit keçirilən günün biz Azərbaycandan və Azərbaycan Avropada müvəqqəti gəlib yaşayan insanlarla birlikdə tədbir keçirə biləcəyik, yəni etiraz aksiyamızı bildirəcəyik. Çox dinç və pozitiv şəkildə bir aksiya olacaqdır və bu aksiyada da dostlar gəlsələr, mehmanın ad günü ilə bağlı bir tort da alıb da kəsəcəyik, kofi ilə də tortu
yiyib Meymanın ad gününü həm Avropa Şərq tərəfdaşlığının perspektivlərini də qeyd edəcək. Sağ olun, təşəkkür edirik. Çox sağ olun ki, bu tədbiri təşkil etməyə bizə yardımcı oldunuz. Gəldiniz, baxmayaraq ki, səhətinizdə hələ də müəyyən problemlər var. Azadlıq sağ olun ki, azadlıq. Qatıldınız bir daha. Ümid edirik ki, gələn görüşlərə kimi. Sağ olun, salamat qalın. Sağ olun.